Hər kəsə salam. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən milli mətbəximizin sevilən yeməklərindən biri olan üç bacı dolması hazırlayacağam. İndi isə keçək hazırlanma qaydasına. Əvvəlcə bir baş soğanı xırda-xırda doğrayıram. Bir dəstə ağ reyhan doğrayıram. Badımcanın saplağını təmizləyirəm. Orta hissəsini kəsib içərisini duzluyuram. Pomidoru kəsib içərisindəki sulu olan hissəni qaşıqla çıxarıram. Bibərin baş hissəsini qapaq formasında kəsib içərisini təmizləyirəm. Badımcanı vamxodda az suda biraz xaşlayıram. Tavaya bir dolu xörək qaşığı ərinmiş kərə yağı əlavə edirəm. Doğranmış soğanı əlavə edirəm. Soğan biraz qovrulduqdan sonra üzərinə 400 qramlıq çəkilmiş mal qiyməsini əlavə edirəm. Daha sonra pomidorların içini zövqə görə sarı kök, qara istiot və duz əlavə edirəm. Doğranmış ağ reyhanı əlavə edirəm. Hazırladığım içliyi bu formada doldururam. Qazana düzdükdən sonra üzərinə duru yağ və blenderdən keçirdiyim pomidoru əlavə edib ocağın üzərinə yerləşdirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.